bunu ki Allah xitab eləyəcək bəzi insanlar Allah ya Rabbeləlim bizi geri qaytar Allah da deyəcək süzü axı ömrü vermişdin bəlli bir ömür siz yenə nəticə çıxartmadasınız o nə qədərdi o ömür bir hədisdə çıxdı qabağıma 60 yaşında olan insanlara Allah deyər sənə lazım qədər ömür vermişdin bir hədis çıxdı qabağıma erbəuna sənə 40 yaşında olanlar. Bu məni üçüncü hədis məni çox dəhşətə gətirdi. 18 yaşında olanlara deyəcək ki, ay 18 yaşında olan cəvanlar sizə lazımı qədər ömür vermişdim necə çıxardasınız? Bəs cəvanlar amma təəssüf olsun 18 yaşında, 19, 20 yaşında cəvanlara baxsan bəzi tufeyli həyat yaşayır lazım olmayan filmlərə baxmaq, lazım olmayan kəsləri özlərinə nümunə seçmək. Analarını gözyaşlı, atalarını gözyaşlı qoyurlar. Bala sənin elimlən, mənəviyyatla məşğul olan vaxtındır. Və qiyamətdə də cavab verə bilmirsiniz Allah. Allah mən axı az yaşım var idi, 18 yaş. Allah deyir 18 yaş kifayətdir.